Fərdi və fermer təsərrüfatlarında saxlanılan iri buynuzlu heyvanlar qarayara xəstəliyi, itlər isə quduzluğa qarşı peyvənd edilir. Goranboylu fermerlər rayondakı epizodik vəziyyəti sabit saxlamaq üçün profilaktik tədbirləri davam etdirirlər. Yanvarın 5-dən başlayaraq rayon baytarları tərəfindən 10 mindən çox iri buynuzlu heyvana qara yaraya qarşı peyvənd vurulub. 1500 ədək sahibli itə qarşı da quduzluq əleyhinə profilaktik tədbir görülüb. Bu məqsədlə Goranboy rayon baytarlıq idarəsinə 41.500 doza qara yara, 5.100 doza quduzluğa qarşı vaksin gətirilib. Goranboy rayon ərazisində Kənd Təsərrüfatı Nazirliyi tərəfindən təsdiq olunmuş epizodiya əleyhinə profilaktika, diagnostika tədbirlər planına uyğun olaraq 2018-ci ilin müalicə profilaktika tədbirlərinin aparılmasına başlanmışdır. Hal-hazırda bizim apardığımız tədbirlər xüsusi təhlükəlilər, xəstəliklər olduğuna görə əvvəlcədən profilaktika tədbirlər aparılır ki, bu önləyici tədbir adlandırılır ki, xəstəlik baş verməz. Qarayaranın xüsusi təhlükəliliyi heyvanlar arasında kütləvi ölüm hallarına səbəb olmaqla insanlara keçmə riski daşımasıdır. Xəstəliyə qarşı profilaktik tədbirlərin aparılması təsərrüfat sahiblərini də razı salıb. İndi qarayarıya görə vururlar, iynəni vurdular. Bürsülyoza görə də gəlib vururlar. Yayda da davaya görə onun nəticəsi çox yaxşı alınır. Yəni, çox yaxşıdır. Sağ olsunlar. Bizim təsərrüfatda həm iri buynuzlu, həm də xırda buynuzlu heyvanlar var. Goranboy rayon baytarlıq idarəsi tərəfindən vaxtlı başı vaxtında vaksinlər aparılır, qan analizləri götürülür. Neçə ildir bizim təsərrüfatda? Heç bir heyvanın yoluxucu xəstəliklərə yoluxma halı baş verməmişdir. Qarayara xəstəliyinin profilaktikası yekunlaşdıqdan sonra heyvanlar arasında vərəmə qarşı tədbirlərə başlanılacaq. Rayon ərazisində 42 min baş iri buynuzlu, 237 min baş xırda buynuzlu, 2 min baş isə tək dırnaqlı heyvan, 500 min başdan artıq isə ev quşu saxlanılır. Aparılan profilaktik tədbirlər nəticəsində rayon ərazisində epizodik vəziyyət sabitdir. Leyla Şirinova, Elton Cabbarlı, Emin Məmmədzadə, Goranboy.